Selamun aleyküm ve rahmetullah. Bayramımız mübarek olsun inşallah. Allah dünya ve ahiret emirül müminin ve evladı Ali'den ayrı salmasın. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil Aliyyil Azim ve sallallahu ala seyyidina ve nebiyyina Muhammedin. Ve ala ahli beytihi l-athyabin, l-atharin, l-amcedin, l-ashrafin. Ve l-la'nud daim ala adaihim ecma'in min el-an ila yevmiddin. Amma ba'd. قال إمامنا الرضا عليه السلام هو يوم التبسم في وجوه الناس من أهل الإيمان فمن تبسم في وجه أخيه يوم الغدير نظر الله إليه يوم القيامة بالرحمة وقضى له ألف حاجة وبنى له قصرا في الجنة من درة بيضاء صدق الله وصدق رسول الله وصدق أئمة الأخيار عليهم السلام الله دنيا وآخرة أمير المؤمنين السلامın yolundan ziyaretinden ahiret dağının şefaatinden bizleri ayrı salmasın. Bu bayram başta İmam-ı Zaman aleyhisselam olmakla bütün ehli beyt severlere ve sizlere, siz ezlere mübarek olsun. Ağa Emir-i Mu'minin Selam'ın paç ruhuna salavat zikirle. Əzlərim, bu bayrama yığışmaq özü Əmirül Mömin Əsəlama beyyəti təzələməkdi və eləcə də bu məhəbbətdən irəli gələndi. Allah gələn ayaqlarınızı var eləsin. Mən Qədirxum haqqında neçə gündür hazırlaşıram, bəzi biraz məlumatlar elhamdülillah Allah lütfeleyip toplamışam. Bir bəhs danışacağım ama ikinci bir mövzudan bir hədis sizin bu məhəbbətinizi görüb bu məhəbbətə mükafat olarak bir hədis oxuyuram inşallah və mövzunu başlayıram. Biharul Envar Əllamə Məclisi Allah rəhmət eləsin. Biharul Envarın 40-cı cildinin 54-cü səhifəsində bu hədisi gətirir. Buyurur Peygamberimiz həcdən qayıdanda Qədirxum hadisəsini bilirsiniz tarixin. Yəni Peygamberimiz ömrünün son ilində cəmaata həcci başa saldı. Qayıdanda Zilhiccə ayının 14-də Peygamber Məkkədən çıxdı, 18-də Qədirxuma çatdı. Orada Allahın əmri ilə Əli əleyhissalamın imamətini elan elədi. Bunu da söhbət arası işarə eləyəcəm, amma tarix danışmayacağım. Çalışacağım mahiyyətə inşallah çata bilək, daha doğrusu biraz da olsa. Peyğəmbərimiz həcdən qayıdandan sonra Peyğəmbərimizə belə suallar başladılar verməyə. Məsələn, hədisdə var ki, Hirs ibn-i Nəman Məarid surəsinin ilk ayəsinə baxarsınız. Sələ sailun bi'azabin vaqi. Sual eləyən vaqi olan əzabdan sual elədi. Yəni haliyədə bu dəqiqə əzab istədi. Nə idi o? Hirs ibn-i Haris ya Hirs oxunur, Hirs oxunur, adını üç cür oxuyurlar. İbn-i Nəman gəldi Peyğəmbərin huzuruna, dedi ya Rəsulallah, sən dedin namaz qılqıldıq, oruç tutduq, həccə apardın getdik, xums verin, zəkat verin, ində deyirsən əmoğlum Əliyini rəhbər kimi tanıyın. Bu səndən də Allahdandır, Peyğəmbər burada Allahdandır. O gün cümədə bəhs elədik. Peyğəmbər özündən bir kəlmə sözləsə Allah buyurur, şah damarı qıraram. Dedi mən amma bilirəm bu sənin özündən də Allahdan deyil. Yəqinim var, əgər bu səndəndirsə Allah sənin başına daş salırsın. Yox, əgər mən yalan deyirəmsə, mən deyirəm Allahdan deyil, mənim başıma daş salsın. Əzab istədi, Məarid surəsinin ilk ayəsi. Peyğəmbərdən ayrıldı, dəvəsinə çatmamış bir
o daş geldi düştü başına məhv elədi. Ayə şəni nüzulu bu. İndi bu gəlirlər peyğəmbərdən soruşurlar. Bir bədəvi ərəb yaxınlaşdı peyğəmbərə. Əllamə məclisi 40-cı cildə bunu gətirir 54-cü səhifədə. Hədis belədir. Ya Rasulullah, əzalikə faridətün əleynə lima ədnətxur rəhim və səhru minkə əmmin Allah. Ay peyğəmbər, bu ki gətiribsən öz qohumu, əmoğlu deyirsən, öz yerində vəlidi, bu səndəndir qohumçuluğa görədir, yoxsa Allahdandır. Peyğəmbərimiz gözəl və hamının başa düşəcəyi bir cavabı verir. Qala Rasulullah sallallahu aleyhi ve sellem. Bəlillah, bəlkə Allahdandır ey Ərabi. İftaradahu, Allah onu vacib eləyib. Ya Ərabi, li kulli şeyin seyyidun. Axı, hər bir şeyin ağası var. Ay Ərabi, seyyidi var. Mən deyim. Vəl Qur'anu seyyidul kutub. Ya kitab. Qur'an kitabların ağasıdır, seyyididir. Şahr-ı Ramazan seyyid-i şuhur, Ramazan ayı ayların ağasıdır. Leylatul Qadr seyyid-i layali, Qadr gecesi gecelerin ağasıdır. Vel Firdaus seyyid-i cinan, Firdaus cenneti cennetlerin ağasıdır. Ve Beytullahil Haram seyyid-i biqa, evlerin ağası haradır? Kâbedir, Allah beytidir. Mələklərin ağası kimdir? Cəbrail Seyyidül Mələikə, Cəbrail mələklərin ağasıdır. Peyğəmbərlərin ağası kimdir? Ənə Seyyidül Ənbiya, Peyğəmbərimiz bugün mənəm Peyğəmbərlərin ağası. Əliyün Seyyidül Əvsiya, Əli də vəsilərin ağasıdır. Ya Ərabi, hər bir şeyin ağası olduğu kimi, əməllərin də ağası var, əməllərin, hobbi və hobb. Bu Aliyin Seyyidül Əmal. Mənim və Əlinin məhəbbəti əməllərin ağasıdır. Peyğəmbər necə izah edir? Bu məhəbbətdən irəli gəlir. Bu gecə ağanın məclisinə, Qədir Xuma bəyət təzələməyə gəlmişik. Gəlmişik o vəfasızlar kimi yox. Deyir ki, ağa, ömür boyu sənin qapındayıq. İnşallah Allah bizi dünya və ahirət səndən və balalarından ayrı salmasın inşallah. İndi əzlərim, İmam Rıza, bu günün haqqında söz çoxdur. İmam Rıza aleyhissalam buyurur bu günün barəsində, buyurur, Huvə yəvmü təbəssüm. Bu gün təbəssüm günüdür. Qoy burada bir dənə hədis yadıma düşdü, sonra bu hədisi oxuyum. İmam Rıza ağa bu hədisin ilə əvvəlindədir. Həzrət buyurur, Qədirxum günü bilirsin nəyə bənzəyir. Qədirxum günü Adəm Peyğəmbərə mələklərin səcdə elədiyi günə bənzəyir. Adəm Peyğəmbərə mələklər səcdə elədi, səcdə eləməyən bir dənə kim oldu? İblis, Əba, Vastəqvərə və Kana Minəl, kafirin. O da loğalıq elədi, özün böyük tutdu və kafirlərdən oldu. İmam Rıza buyurur, necə Adəmə səcdə eləyən mələklər xoşbəxt oldu? Adəm kim idi? Adəmə səcdə elədi, keçdi deməyək. Adəm Allahın höccəti idi. Necə Allahın höccətinə səcdə eləyənlər saadətə çatdı? Adəmin Allahın höccətinə baş əyməyənlər bədbəxt oldu, kafir oldu. Eyni ilə Qədir Xum hadisəsi də həmin günə bənzəyir. Əli əleyhissalama beyət eləyənlər saadət əhlilərdir. Beyət eləməyənlər eyni ilə həmin şeytan kimi bədbəxtdirlər. Bəzi sözlər gəlir çatır qulağımıza ki, Qədir Xum bayram deyil. Peyğəmbərimiz buyurur, Əfzalu yavmul qədir, əfzalu əyadu ümməti. Qədir günü mənim ümmətimin ən fəzilətli bayramıdır. Niyə görə? Çünki əgər qurban bayramın, həccin başa çatmasına görə bayram eləyiriksə, fitr bayramın, orucluğun başa çatmasına görə bayram eləyiriksə, Allah Teala, bayaq əziz qardaşım oxudu, Maidə surəsinin 3-cü ayəsində buyur, Əl-yavm əkməltu ləkum dinəkum.
Bugün dininizi kamil eledim. Bütün din kamil olan günü elbette öbürü bayramlardan büyük bayram olar. Allah Teala mazı fiilinde, yani geçmiş zaman fiilinde Kur'an-ı Kerim'de bir dine bu ayede buyurur. Ekmeltü, kamil ettim. Artık vilayet tamam oldu, kamil ettim. İndi İmam Rıza Aleyhisselam buyurur. Bugün tebessüm günüdür. İhsan günüdür. Ben bayakları aksakallarımızdan gün orta namazından kılanda dedim ki bu Muharrem ayında elhamdülillah hamı ihsan verir. Gözeldi, meclisler bize teşvik olunub. Ama meclislerde yemeği vermek hakkında hadisler gelmeyip gözel işti ha. Hele onlar imamlar bize yemeği ver diye demeye demeye biz Muharrem'de ihsanlar veririk. Ama bugün Qadir günü hakkında imamlarımız yemeği verme meselesine üstünlük verir. Mesela İmam-ı Sadık Ağa buyurur, kim bugün bir nefere yemeği verirse, 100.000 peygambere, 100.000 şehide, 100.000 siddiqe, elə bil Kabe'nin yanında o peygamberlerin, şehitlerin, siddiqlerin acısız olduğu vaxt onlara yemeği verir. Bu fəziləti Allah Teala verir. Eğer bayram değilse peygamber niye 3 defa Qadir Xumda buyur, hanniuni, hanniuni, hanniuni. Məni təbrik edin, məni təbrik edin. Peyğəmbəri qəbul eləmirsiniz. Əgər bayram deyilsə, niyə Ömər İbni Xəttab Peyğəmbərimiz elan eləyəndən sonra Qadir xütbəsində ilk yaxınlaşıb, bəxin, bəxin, yəbni Əbi Talib, əsbəxtə və əmsəytə Mevlaya və Mevla kulli müminin və müminə. Təbrik eləyirəm səni, ya Əbu Talibin oğlu. Sən artıq dolandın oldun, sabah etdin, axşam etdin, dolandın oldun mənim və bütün möminlərin ağası. Qur'an-ı Kerimdə Maide Suresinin 99-cu ayəsində buyurur, Və mə aləl rəsul illəl bəlağ. Peyğəmbərin öhdəsində təbliğdən başqa bir şey vacib deyil. Peyğəmbər çatdırmalıdır. Bir dəfə də bəlağ sözü, təbliğ sözü Maide Suresi 67-ci ayədə, bəyək əziz qardaşım onu da oxudu. Həmin bu günün haqqındadır ki, Allah Teala buyuruyor, ey Peyğəmbər, bəlliq ma unzilə iləykə min Rəbbik, özdə Peyğəmbəri təhdid eləyir Allah. Çatdır, sözlə yox, əməli şəkildə çatdır. Çatdırmasan Peyğəmbərliyin hesablanmayıb, sona çatmayıb. Vəllahu yəsimukə minənnas, Allah tarix boyu səni qoruyacaq Peyğəmbər, o təbliğatı çatdır. Bugün bizim, niyə görə Qədir Xumu biz qeyd etməliyik evimizdə, Hər yerimizdə, çünki Peyğəmbərimiz buyurur, qayib, hazırlar qayibə çatdırsın, atalar övladlarına çatdırsın. Qədir xütbəsini şükür Allaha müasir dövrdə internetdən oxuyun, xahiş eləyirəm. Bugün ehsanların ən gözəli də təbəssüm günüdür. Mömin möminlə rastlaşanda təbəssüm eləyə, deyə Elhamdülillah illəzi cəalənə minəl mutaməssiqinə bi vilayəti Əli ibn Əbi Talib. Şükür olsun Allaha ki, bizi Əlinin vilayətində, Dayananlardan ona təməssüq eləyənlərdən qərar verib, söykənənlərdən qərar verib. Kim bugün bir təbəssüm edəsə bir möminin üzünə? Buyurur İmam Rıza Aleyhisselam, Allah qiyamət günü ona rəhmət nəzəri ilə baxar və onun bu dünyada min hacətin yerində eləyər və onun üçün cənnətdə, qəsr cənnətdə ağ dürdən qəsr bina eləyər. İmam Rıza ağa, Bu barədə böyük bir xütbəsi var. Onu da keçirəm, əzlərim. Bugün ibadət, bəşarət və günahların tərk etmək günüdür. Müsəlmanların ixtilafı bu günün üstündədir. Bax, bu gün. İslam dünyası bu günü hamısı qəbul eləsə, vəhdət onda bərpa olacaq. Peyğəmbəri hamı qəbul edir, Quranı hamı qəbul edir, Kəbəni qəbul edir, Allahı qəbul edir. Bir dənə Qədir adlı ilahi bir proqramı Dünya müsəlmanları qəbul eləsə, vəhdət bərpa olacaq. Amma bu ixtilaf nə üçündür? Gərək bu izah oluna. Axı, niyə müsəlmanlar qədiri yarısı qəbul edir, yarısı yox? Niyə? Əzizlərim, əgər fürsət olsa, son iki cümələrdə biraz da bəhs edərik. Qədirin qarşısında səqifə var. Səqifə, şeytani bir toplantı var ki, Allah rəhbərinin seçkisinin üzərinə kölcə salıb həmin səqifə. Sonda vaxt olsa deyərəm nə fəsadları var. Alimlərimiz can qoyublar, kitablar yazıblar Qədir Xum məsələsini izah eləmək üçün və ona görə Qədiri tanımalıyıq ki, biz bilməliyik kimin dalıca gedirik. Bu zəhmətin nəticəsində heç kim o hadisənin olmasını inkar eləyə bilmir.
Allame Emini 10 yıl oturup 10 bin kitap okuyup El-Qadir kitabı yazıp 20 ciltten ibaretti. Öz bugüne kadar onun kitabının 11 cildi çap olunup Qadir hadisesine. İlk 10 sayfasında Mevla sözünü izah edir. Özü de axırda deyir ki, mən Əmirül Müminin Əsəlamın düşmənlərinə, müxaliflərinə haqqımı halal eləməyəcəm ki, mən götürüb Əhl-i Beyt Əleyhimsəlamın fəzilətindən ayrı şeylərdən yazardım. Mənim vaxtımı tutdular ki, mən Qədir hadisəsini ispat eləməyə 10 il 10 min kitab mütali eləyəndən sonra 10 ilə bu kitabı yazıb. 360 dənə sünni kitabından yığıb o kitab. 360 dənə. 110 dənə səhabə, 84 tabiinin adını gətirib, sənəd gətirib. Bu boyda zəhmətin müqabilində bugün sünni alimi də, aləmi də inkar eləmir. Deyirlər, Qədir Xum hadisəsi baş verdi. Onun üstünə kölgə salamırlar. Çünki artıq bu boyda zəhmətlər çəkilib. Hətta öz kitablarında Hənbəli məzhəbinin imamı Əhməd ibn Hənbəl öz müsnədində 5 yerdə Qədir Xum hadisəsindən danışır. Suyuti Əl-Bidayə və Nihayə əsərində, İbni Əsakir tarixi Dəməşqdə, Əlbani onların son alimidir, öz hədis kitabında yazır, bu hədis Qədir hədisi səhihdir. İndi lap bu əsrin bir aliminin kitabından dəlil gətirəcəm, onun əsasında danışıb sözümü qutaracam. Diqqət eləyəm, amma bir dərs ünvanında xahiş edirəm. Əbdülvəhab Toreyri bu əsrin alimidir. İndi da kitabını görmüşəm, da bilmirəm ölüb qalıb, amma indi bu əsrdə yaşayanlardandır. Kitabın adı Hədisul Qədir Məl Seyyidina Ali ibn Əbi Talib Fi Qədir Xum. Yazıb ki, Qədir hədisi Seyyidimiz, ağamız Əli əleyhissalam haqqında buyurur ki, Fi Qədir Xum, Qədir Xumda. Riyazda çap olunub. Ərəbistanın, Səudi Ərəbistanın mərkəzi paytaxtı Riyazda çap olunub bu kitab. Bu kitab da necə özdə yazıb bu kitabı? Bu öz kitablarında görəndən sonra gedib Qədir Xum hadisəsi baş verən yerə. Allah nəsib eləsin hamımıza gedək görək oranı. Məkkə Mədinə arasında, ağa, Məkkə Mədinə arasında bir çöldə Qədir Xum çökək bir yerdə. Mən inşallah söz arası dedim deyəcəm. Peyğəmbərimiz 14-cü Zilhiccədə Məkkədən çıxdı. 18-də 4 gün yol gəlmişdi. Çatdı ora. Allah Taala ayəni göndərdi peyğəmbər karvanın ortasında. Qabağa atlı göndərdi. Dayanın. Gəldilər peyğəmbər də çatdı. Günorta namazını qıldılar. Deyir ən isti gündü bəlkə. Cəmaət namaz qılanda əbaların qoyurdular üzlərinin altına ki yandırmasın. Peyğəmbər üçün dəvələrin kəcavələrindən mənbər düzəltdilər. Hamı əbasının altında kölgənəcə eləmişdilər. Elə bir yerdə. Bu gəlib həmin Qədir Xum yerinə, çölünə. Belə bir orada belə bir şey yazır o kitabda. 112 dənə əhli sünnənin kitablarından hədis gətirib ki, burada bu hadisə baş verib. Belə bir cümlə, şirin cümlələrindən bir iki dənə oxuyuram. İnna iza əhbəbna əliyyən فَإِنَّا نُحِبُّ مَنْ يُحِبُّهُ اللّٰهُ Əgər biz Əliyini seviriksə, bugün hamısı deyir, biz Əliyini sevirik. Amma sevgi o deyil. İndi bu deyir, biz doğrudan da Əli Əleyhisselamı seviriksə, onda o şəxsi sevirik ki, onu Allah sevir. Fi مَلَكُوتِهِ الْعَلَى Öz uca dərgahında. وَنُحِبُّ مَنْ كَانَ رَسُولُ اللّٰهُ يُحِبُّهُ Onda peyğəmbər sevən kişini sevirik. Və yu'linu bi hubbi və o peyğəmbər onu elan edib o məhəbbətin. Və nuhibbu men şəhidər rəsul qala innəhu min əhlil cənnə. Və sevirik o kişini ki, o peyğəmbər onun haqqında şəhadət verib deyib o cənnət əhlidir. Yazır ki, mən getdim o çölə, çıxdım hündür yerə, dedim ey dağlar, xoş sizin halıza ki, Peyğəmbərin mən kuntu mövla fəaliyyün mövla kəlməsin siz eşidibsiz ey dağlar. Mən fəxr edirəm ki, mən siz qədəm qoyduğunuz yerə mən də qoymuşam ya Rasulallah.
ve Seyyidimiz Ali'nin vilayetini elan etmişsen ya Resulallah, ben de gelmişim hemen yerde, ben de senin ayağı koyduğun yere qadam koyuram. Gör ne yazır, cümlesini koyuyorum daha güzel olsun. Ehuna kana Resulullah, ehuna celese ve salla ve khatabe, ehadihil cibal min havli semiyat zaliken nida. Göre burada peygamber olub, burada oturub, burada namaz kılıb, burada hutbe okuyub. Bu dağlar benim etrafımda olan dağlar peygamberin nidasını işitib. Ve peygamber sallallahu zuhur namazını kılıb. Sümme qame xatiben, sonra durub ayağa hutbe okumağa. Fahamidallah, Allah'a hamd okuyub, sena edib. Sümme va'da muize edib ve zekere hatırladıb. Sümme qal hel bellektu, ben çatdırdım mı size? Qal ana beşirun yuşak en yetin Resulü Rabbi. Size bilirsin, ay haber veririm. Allah'ın Resulü gelir mene taraf. Yani ölüm meleği gelir. Fe ucib, ben de ölümü kabul eleyirem. Peygamber öz ölümünden haber verir. Amma inni tarikum fikum uttakalin kitabullah ve itreti. Bu kişi yazırmış tam da Tureyri Vehhabi alimidi. Ama ben sizi terk eleyirem, arozda iki ağır emanet koyuram. Allah'ın kitabı ve benim ehl-i beytim. Thumma akhada bi yadi Aliyin, sonra tuttu Ali'nin elinden, kaldırdı yukarı. Feqala alastum ta'lamun inni awla bil mu'minin min anfusihim, bilirsiniz ben size özüzden övlayım. Yani sizin özüzden özüze benim rehberliğim daha üstündü. Dediler bəli ya Resulullah, üç defa dediler bela bela bela. Peygamber Emirül Müminin Sallamın eli elinde dedi: "Men kuntu mevla fehaza aliyyun mevla." Men kimin ağasıyam, bu Ali de onun ağasıdı. Peygamber dua eledi: "Allahumme valimen vala ve adimen ada ve ansur men nasara ve khuzul men khazala." Allah onu dost tutanla dost tut, onu düşman olanla ondan düşman olandan düşman ol, ona kömək eləyənə kömək elə, onu xəcilləmək istəyənə xəcil elə. Olacaq da peyğəmbər qarğış eləyib onun düşmənlərinə. Qardaşlarım, Məmməd Əmin Rəsulzadə deyir, bir kərə yüksələn bayraq bir daha enməz. Bu şəkillərə bax. O əli kim qaldırıb göyə? Allah Rəsulunun qaldırdığı əli indirmək olarmı? Nə çalışırsınız Qədir Xuma kölgə salmağa? Biz olmasaq da o əl ki peyğəmbər qaldırıb, onu heç kim endirə bilməz. Endirməyə çalışan özü xaru zəlil olacaq inşallah. İbn İdris Şafii deyir, Şafii məzhəbinin imamı deyir, mən nə deyim bir kişinin barəsində ki dost da onun haqqın qorxusundan deyə bilmədi, düşmən də xəyanətindən onun haqqını gizlətdi. Ax, adamın haqqını gərək ya dost yesin, ya düşmən. Dost da gizlətdi, düşmən də. Amma məşriqdən məğribə qədər Əlinin fəzilətləri yer kürəsin götürüb. Sonra peyğəmbər təhcə çatdırmadı, sonra düşdü oradan cəmaata, dedi beyyət eləyin. Kişi və qadın düzüldülər sıraya, gəldilər Mövlamız Əmirül Möminə sələmə beyyət elədilər. Sonra bütün mənbələri kitabında qeyd edilir. Zəhəbi, Kəttani, Suyuti, İbni Həcər. Sonra vaxtı və keyfiyyəti yazır. 14-cü Zilhiccə, ərz elədiyim kimi bu hadisəni də yazır orada. Və 22-ci Zilhiccədə Peyğəmbər Mədiniyə çatdı. Bu kitabın sahibi Əbdülvəhab Tureyri və bütün sünni alimləri bu hadisəni qəbul edir ki, Qədir Xum hadisəsi baş verdi. Amma gəlirlər, ilişirlər, bilir sarda. Deyirlər peyğəmbər deyib, Mövla. Peyğəmbər buyurur, mən kimin mövlasıyam, Əli də onun mövlasıdır. Mövla dost mənasınadır. Niyə görəsən ilişirlər burada? Qardaşlarım, ilişməsələr gərək öz üstlərindən xət çəkələr. Onlar səqifəni qəbul ediblər. Əbu Bəkrin, Ömərin, Osmanın xəlifəliyini qəbul ediblər. Səqifə toplantısına görə. Bayaq ərz edim, yeri gəl deyirəm. Allahın məntiqi ilə bəşər Allah rəhbərini seçə bilməz. İlahi rəhbəri gəlir Allah seçsin.
o bəşər, hətta peyğəmbər də olsa imam seçə bilməz. Bəqərə surəsi 124-cü ayə əsasında Allah təala buyurur: "İnni ca'iluk lin-nasi imam." Mən imamı seçirəm. Peyğəmbərə də imam seçmək hüququ verilməyib. Peyğəmbərə də. Bayaq hər zədədi Musa peyğəmbər Allahla söhbətə gedəndə, danışığa gedəndə dedilər Musa peyğəmbər seçsin vəxtarım Musa min qavmihi 70 raculan. Musa peyğəmbər seçdi, 70 dənə kişi seçdi, ən imanlılarından. Onlar ki Musa peyğəmbərin möcüzələrini görmüşdü, onları seçdi. Apardı Tur Sinaya çatan kimi dedilər Allahı bizə göstər. Musa peyğəmbər seçdiyi imanlılar sürüşdü. Bəşər seçə bilməz, Allah seçməlidir. Onu da Qədirdə seçib, Qədiri qəbul eləməyənlər Səqifənin dalınca gedəndə. Bilirsiniz niyə görə? Təcih eləyirlər. Peyğəmbərimiz buyurur, mənim ümmətim məndən sonra imtihan olunacaq üç şeylə, biri də don geyindirmək. Don geyindirmək bugün rüşvətə hədiyə deyir, alıb qonaqlığı. Naməhrəm münasibətlərinə demirik, bacı qardaş, hə, o qədər don geyindirə bilirik. Faizdən adın qoymuşuq, kredit, nə bilim nə. Bunlar da gəlirlər, yol tapa bilmirlər, Mövla sözünə deyirlər dost. Peyğəmbər görün, qardaşım, Peyğəmbərimizin haqqında Allah təbarək və təala ayəni ərz eləyirəm. Ma ənzəlnə aləykə zikrə litubəyyinə linnas. Nəhl surəsinin 64-cü ayə. Peyğəmbər sənə zikri nazilləmişik, insanlara izah edəsən. İnsanlara izah edəsən. Peyğəmbər su içməyin qaydasını bizə öyrədib. Üç dəfiyə su için. Gecə otduğunuz yerdə o için, gündüz ayaq üstə için. Peyğəmbər oturuşuğun qaydasını, yeriməyin qaydasını bizə öyrədib. Hə? Bu qədər izah eləyən bir Peyğəmbər gəldi, namazı bizə başa saldı, həcci bizə başa saldı. Amma özündən sonra gedir, İslamı başsız buraxır və elə cümlə işlədir ki, onu izah eləmir. Bizi əslində iş düzəlt, qaş düzəltməyə əvəzinə göz çıxardır, belə deyirlər. Əgər Peyğəmbər burada sözünü izah eləməyibsə, Mövla sözünü gizli qoyubsa, bizi heyrətdə qoyubsa, onda bu Peyğəmbərin harası Nəhl surəsinin 64-cü ayəsinə əsasən nə bəyan eləyib? Niyə Peyğəmbərə böhtan deyirsiniz? Deyirlər, o 120 min kişini saxladı o istidə, dedi, Əli mənim, kim mən kimin dostuyamsa, Əli də onun dostudur. Sonra ayə gəldi. Bugün dininizi kamil etdim. Əl-yəv məkum əltü ləkum dinəkum. Əmirül müminə əssəlamı dost tutmaqla din kamil oldu. Peyğəmbər Qədr xütbəsini oxumaqla din kamil oldu. Dostluqla görəsən din kamil olar. Bunu kimə deyirsiniz? Subhanallah. Görəsən bu dostluğu Peyğəmbər deməsə, ay cəmaat, Əli, kim məni dostusa, Əlin dostusa, fəma bəlləxdə risalətə, Peyğəmbərin 23 illi zəhməti hədər gedir. Bu nə sözdür deyirsiniz? Peyğəmbər üç dəfə orada deyir, Ələstu əvlabikum min ənfusikum. Mən sizin özünüzə övlad eyləm, Mövla sözün işlədir. Yəni, mən sizin özünüzdən dostam deyib Peyğəmbər. Allahu Əkbər. Bir salavat deyək Muhammed Ali Muhammedə. Əllamə Əmini, Əl-Qədrin ilk 10 səhifəsində 10 səhifə sübut gətirib ki, Mövla sözü dost yox, ağa mənasındadır, seyyid mənasındadır. İkinci şübhə, varid eləyirlər bizə, deyirlər, o qədər deməli sözüm var, qorxuram, yoram, ona görə tələsə-tələsə danışıram ki, bəzi nöqtələr deyim. İkinci şübhə varid edirlər, deyirlər ki, axı siz deyirsiniz Qədir hadisəsi, Quran ayəsi gətirirsiniz, hədislər gətirirsiniz. Niyə Nəhcül Bəlağədə yoxdur Qədir hadisəsi? Hə, birdən bu sualı verərlər sizə. Qulaq asın. Cavab, birincisi Nəhcül Bəlağəni Əleyhisselam yazmayıb ki, qardaşlar. Nəhcül Bəlağəni kim yazıb, kim deyər? Seyyid Rəzi, Allah rəhmət eləsin. Seyyid Mürtəzanın qardaşı. Seyyid Rəzi yazıb. Seyyid Rəzi Əli Əleyhisselamın kəlamlarından bir azını yığıb ora. O elm kanının kəlamlarından bir azını yazıb, özdə Nəhcül Bəlağədir, Bəlağət yoludur kitabın adı. Qədir hadisəsini orada yazmayıb. Amma baxsaz,
imamın kəlamlarının bir hissəsinin yazmasına baxmayaraq, Nəhcül Bəlağədə kim istəsə Qədir hadisəsin papa, Şiqşiqiyyə xütbəsini oxusun, üçüncü xütbədir. Əmirül Müminin Əsləm onun haqqını qəsb eləyənləri özü öz dili ilə nəyi var deyir. Əbu Bəkir gəldi necə haqqımı qəsb elədi, onunla acı Ömər, sonra Osman. Hamısının adı bad, xahiş eləyirəm, indi mən onu burada oxuya bilmərəm. Nəhcül Bəlağənin üçüncü xütbəsin Şiqşiqiyyə xütbəsi. Şiqşiqiyyə o dəvənin ağzının köpüklənməsinə deyirlər. Buna bu xütbənin adıdır. Görəsən orada qəsbkarlardan danışır. Bu Qədir barəsində deyilmi? Özdə belə buyurur. Sabartu və fil ayni qada və fi halqı şaca. Səbr elədim boğazımda tikə qalmış şəxs kimi. Gözlərimə qum tökülmüş şəxs kimi. 26-cı xütbə. Nəhcül Bəlağənin 26-cı xütbəsi. Qısa da onu oxuyuram. Fənadartu fə idən ləysə li mu'inun. إلا أهل بيتي فظننت بهم عن الموت وأغذيت على القضاء وشربت على الشجا وصبرت على الأخذ الكاظم وعلى الأمر من تعمل القام صبر خطبة نهج بيغن 26 خطبة Hazret buyurur ben bir de onda baktım gördüm yanımda öz ehli beytimden ailemden başka hiç kim kalmıyor ve korktum onların ölümünden ele gördüm ehati alıblar evi Qoxdum onların ölümündən, elə səbr elədim boğazında, sümük qalmış adam kimi, gözlərində qum tökülmüş adam kimi və əlqəm otunu udmaqdan çətin oldu o səbr mənə. Əlqəm otu Ərəbistan səhrəsində bitir, heyvan da yemir onu acılığından. Üçüncü işgal bizə deyirlər, qurban sizə, bu işgalı desəm elə bilirəm bəsimizdir. Üçüncü işgal. Bizə çox tənə vururlar. Niyə Əli əleyhissalam Xeybər yıxan, mərhəb öldürən, o davalar qəhrəmanı Əli niyə sustu öz haqqını istəmədi? Şeyx Səduq İlal-Şəraidə, Məun-ül-Əxbarda, Əllamə Məclisi Bihar-ül-Ənvarda Əli əleyhissalamın öz dilindən cavabı gətirib. Səhabələrdən biri soruşur. Deyirlər ki, ya Əli, Niyə sən sustun, niyə səbr elədin? Özün deyirsən, boğazında sümüy qalmış, gözlərində qum tökülmüş adam kimi, niyə sustun? Əmirül Müminə Səlam, natiq Qur'an özü cavab verir. Həzrət buyurur, özdən minbərdən, deyirsiz mənə deyin görüm, niyə İbrahim Peyğəmbər öz qovmundan kənara getdi? Niyə görə Həzrəti Lut, Öz cəmatının içərisində məzlum oldu. Lut Peyğəmbər günahkardı. İbrahim Peyğəmbər günahkardı. Niyə onlar Peyğəmbərlərdir? Niyə öz qovmunun içərisində tək qaldılar? Məzlum oldular. Həzrəti Yusif günahsız oğlu olaraq niyə 14 il zindanda yatdı? Günahı Züleyxa elədi, zindanda kim yatdı? Yusif. Zaman zaman Allah höccətləri məzlum olub. Onda niyə deyə Yusif günahsızdır, niyə getdi zindana, niyə sakit oldu? Musa Peyğəmbər öz qovmunun arasından qaçdı. Gəldi çıxdı Şüayb Peyğəmbərin yanına. Misri tərk elədi, gəldi Mədiyənə. Musa Peyğəmbər günahkardı, qaçırdı. Subhanallah. Musa Peyğəmbəri elə məzlum elədilər, qardaşı Harun dünyasını dəyişdi, Musa Peyğəmbərin üstünə böhtan atladı. Dedilər ki, qardaşı Harunu Musa öldürüb. Musa Peyğəmbər günahkardı, dedilər Harunu Musa öldürüb. Allah höccətləri ilə zaman zaman belə ədalətsiz rəftar ediblər. Həzrəti Rəsulullah Məkkəni vətənin tərk elədi. 13 il Məkkədə yaşamışdı, 10 il gəldi ömrünün axırın Mədinədə yaşadı. Peyğəmbər günahkardı vətənindən çıxırdı. Əli əleyhissalam niyə bəs səbr elədi o zülümlərə? Yahudi və xristiyanlar Peyğəmbərin ölümünə sevinirdilər. Fürsət gözləyirdilər ki, İslam təzəcə əmələ gəlmiş İslam aləmində qarışıqlıqlar yaransın və düşsünlər Quranı aradan aparsınlar. İslamı aradan aparsınlar. Əmirül Müminin əleyhissalam buna görə səbr elədi.
Allah höccətləri niyə zülmə sustularsa, mən də ona görə sustum. Dinin mənafeyinə görə. Harun peyğəmbər, Musa peyğəmbər bayaq dedi, miqata gedəndə Harun peyğəmbər qaldı, gördü cəmaat, Musa peyğəmbərə iman gətirənlər döndülər Samirinin buzovuna sitayiş edirlər. Harun peyğəmbər sustu. Bilirsiniz niyə sustu? Bəni İsrailin arasında qırğın düşməsin deyə sustu. O da Allah peyğəmbəri idi. Bəzi adamlar deyirlər, gəlin nəpşi qəbir eləməyək. Qayıtmayaq 14 əsr qabağa. Olub hadisə keçib, amma biz nə deyirik? Bu tarixi hadisə yox, bizim əqidəmizdir Qədir hadisəsi. Ümumi müsəlmanların bayramıdır. Çünki peyğəmbər buyurub ki, məni təbrik eləyin. Peyğəmbər ölümündən 70 gün qabaq buyurub ki, hazır qayibə ata oğluna xəbər versin. Ona görə deməliyik ki, bugün Mövlamızı düz tanıyaq. Bütün müsəlmanlar o Mövlanın başında toplaşıb, vəhdəti təmin eləməlidir inşallah. Əmirül Müminə Səlamın pak ruhuna salavat zikirləyə inşallah. Mən bir ayə ilə də inşallah sözümü qurtarım. Deməliz, iki dənə dəftər gətirmişdim bura, amma gecə qısadır, sizi orucda olubsuz bugün, Allah qəbul etsin. Bu sözü deyim, Əhzab surəsində mütəal Allah belə bir ayə buyurur. Ya yuhənnəbi, inna ərsəlnəkə şahidən və mübəşşərən və nəzirən və da'yən iləllah bi əlmi və sirəcən munira. Ey Peyğəmbər, biz səni göndərdik, şahid, xoş xəbər verən, qorxudan, Allaha tərəf öz elmi ilə dəvət eləyən və siracən munira və aydınlaşdırıcı, işıqlandırıcı, nurlandırıcı çıraq göndərdik. Allah bu ayədə Peyğəmbərə munir siraz deyir, işıqlandıran siraz. Bilirsiniz siracı münir nədir? Siracı münir günəşdir. Günəş çıxan kimi bütün qaranlığı nöqtələrə işləyir, qaranlığı zülməti sökür, olur hər tərəf aydın. Allah bu ayədə Peyğəmbərə munir, nurlu çıraq deyirsə, Peyğəmbər necə olur ki, necə olur ki, bizi heyrətdə qoyub geçsin, desin ki, məndən sonra gedin özünüzə rəhbər seçin. Orada sözü elə deyir ki, biz başa düşmürük, Subhanallah. Allah rəhmət eləsin Şəhriyarı. Şəhriyar deyir, yıxılıb dinin evi, rəhlət edib xətmi rəsul, çırpılıb din qapısı Həzrəti Zəhra başına. Sikt olub mühsini, Zəhra özü də oldu şəhid, külələndi o zamandan bəri dünya başına. Ey qaranlıq gecə, sən yaxşı tanırsan, necə zor ilə Mövlanı çəkdilər şura başına. Olan işdi o dağdaşda Allah çobanı, axşam olunca sürünü boşluya bicə başına, çoban qoyunu biraz otarıb başlı başına buraxmaz, Peyğəmbər dünyadan gedir, heç olar ki, ümməti sahibsiz buraxsın və desin ki, gedin özlə rəhbər seçsin. Əzlərim, biz bugün Qədirə yığışmışıq, Qədir bayramına. Qədir bayramında vəzifəmiz təkcə, elə bayramlaşıb, şirniyyat yeyib, nə bilim, bir gecə keçirdim, yox. Qədir ümumi həyatımıza sirayət eləməlidir. Qədiri diriltməliyik. Şeyx Mürtəza Ənsardan soruşurlar, siz aşurada niyə səs salırsınız? Qabaqdan aşura gəlir, qurban olum. İndi bu bayram gecəsi, istəmirəm o həzin nöqtələrə toxunam. Amma dədəsi ölən necə 40 gün işin gücün atır, düşür atasının müsibətinə? İmam Hüseynə yeri gəlindirsin, atam da qurban. Hər nəyin olsa, bu bizim əqidəmizdir. Yəni, bir kommunist qədər deyirik ki, kommunist öz partiya biletin cibində saxlayır, bugünə qədər, hələ 80-90 yaşı var, deyir, bu mənim əqidəmdir. Bu bizim əqidəmizdir. Şeyx Mürtəza Ənsarı deyir. Deyirlər, siz niyə hay salırsınız, ay şiyələr? Deyir, biz bir dəfə səhv elədik. Qədirxumda səs salmadıq. Bizim ağamız əlini oturtduz 25 il evdə və onun yerinə başqaların qoyduz. Amma aşurada da səs salmasaq,
qorxuq deyirsiniz ki, Yezid mümin olub, İmam Hüseyin öz əcəli ilə ölüb. Mən bir hədis sözüm tamam. Amma bizim vəzifəmiz nədir? Əli əleyhissalam buyurur, bizim şiyələrimizin 7 xüsusiyyəti var. Bu danışdıqlarım inşallah ki yadınızda qalar. Amma bu 7 xüsusiyyətlə bu gecə gedək buradan əvvəl özümə sonra sizə deyirəm. Qədir bütün müsəlmanların əməl edəcəyi vəzifədir. Əgər İmam Sadiq əleyhissalam vəsiyyət eləsədi, bir deyərdi ki, mən onu qəbul eləmirəm. Amma bunu Peyğəmbərdən yadigardır. Allah Quranında buyurur, Qədir hadisəsində bizim tanıdığımız imam buyurur, bizim şiələrimiz 7 xasiyyətə sahib olmalıdır. Bunu tez-tez oxuyum, ərzim tamam olsun. Əli əleyhissalam buyurur, bu gecənin şahından bir hədis. Şiətuna, əl-mütəbadilunə fi vilayətina. Bizim şiələrimiz bizim vilayətimizin yolunda xərc deyərlər. Təkcə dillən deməzlər. Əşhədü ənnə əliyyən vəliyullah. Hür iddia elədi mən Əlinin şiəsiyəm. Canın qoydu ortaya. Bədir döyüşündən sonra müsəlmanlar gəldi dedilər. Ya Peyğəmbər, biz orada olsaydıq belə eləyərdik, elə eləyərdik. Ühud döyüşündə Peyğəmbər çağırdı onları. Buyurdu, mən həmin Peyğəmbər, döyüşdə Ühud döyüşü. Gəlin gedək. Dedilər, yox, o Bədirdə olsaydı biz gedərdik. O sənin ilk döyüşün, da bu ikinci döyüş gedən biri. İndi mən Kərbəlada olsaydım belə eləyərdim, Qədirxumda olsaydım belə eləyərdim. Bugün imam buyurur, hər kəs öz yaşadığı dövrdə bizim vilayətimizin təbliğatında gərək xərcləsin. İmam məhərrəmlikdə imam süfrəsi versin, lazım deyil çox adama, 3 nəfərə, 4 nəfərə Qədirxumda imam yolunda gərək xərcləsin. Meysəm canın qoydu, ömrüm bəzl elədi. Nə kəramətlər aldı da onu demirəm, keçirəm, o üstündən keçirəm. Və ikincisi, əl-mütəhabbunə fi məvəddətina. İmam buyurur, bizim məhəbbətimizə görə bir-birini sevələr. Əlinin dostu dostumdur, bizim məhəbbətimizə görə bir-birini sevələr. Dəstə-dəstə olub bu günləri Əlinin şiələri. Az qalır bir-birinə lənət oxuyalar. Amma meyar sənmən olmamalıyıq. Meyar əmirül müminin olmalıdır. Əlinin dostu dostumdur. Əlinin dostun, düşmən tutanın dini xarabdır. Diqqət eləyin bu sözümə. Qoy bir cümlə də ərz edeyim. Əllamə Əminiyə bir nəfər deyir, bu Əl-Qədir kitabın yazanı. Deyir Əllamə, mən Allahı, Peyğəmbəri, imamları sevirəm. Həzrəti Əbəlfəzi sevməsəm olmaz. Əllamə Əmin deyir, Əbəlfəz ağanın məqamı böyüdür. Mən mollanı sevməsən dinin xarab. Necə yəni? Deyir, çünki mən sənin dininə xidmət edirəm. Dini gəlib sənə başa salıram. Məni də sevməsən dinin xarabdır. Məhəbbətin mərkəzində ağam Əmirül Möminin məhəbbəti olmalıdır. Kimliyindən asılı olmayaraq, Əlinin şiəsini sevməliyəm. Əmirül Möminin əsələm ikinci xasiyyət bunu deyir. Üçüncüsü, Əl-mütəzavirunə fi ihyai əmrina. Bir-birin gedələr ziyarət eləyələr, bizim əmirlərimizi yaşatmaqdan ötürü. Gəl, qardaş, sabah Qədirxum bayramıdır, neyin yək? Məhərrəmlik başlayır, ayın sonu. Neyin yək, nə köməkliyim deyək? Bir-birin ziyarət eləyələr, bizim əmirlərimizi ihya eləməkdən ötürü. Qardaş, dünya Əli əleyhissalamın xətti ilə müharibədədir. Səlim yürüşü təşrib. Hansı məntəqədə yaşayırsan, ay sənə qurban olum. Elə ki, gördün imama aid olan məclislərin ətri gəlir, qaçma, dünya həmişə var. Sən o bayaq dedim, Ühud döyüşünə getməyənlər, deyir, Bədir döyüşü olsaydı gedərdi, o cür olmasın. Mən Kərbəlada olsaydım belə olardım, olmasın. Ged bir-birini yaxınlaş, yığış bir yerə, neyniyək qarşıdan məhərrəmliyi gəlir. Subhanallah. Elə, əlləzinə idə qəzibu ləm yəzlimu. Əmirül Möminin əleyhissalam buyurur, mənim şiələrim qəzəblənəndə də zülm eləməzdir. Ədalətli hərəkət eləyirlər. Qəzəb vaxtı adam zülmə əl atar, haqq tapdalayır. Qəzəblənəndə zülm eləməzdir. Sonra buyurur, imam buyurur, İn rədu ləm yusrifu. Kefləri yaxşı olanda da israf eləməzdir. Bərəkətün ələ mən cabəru. Mənim şiələrim qonşuları üçün bərəkətdir, bərəkət. Peyğəmbərə dedilər Mədinədə harda ev tikək? Kəvəla Peyğəmbər buyurdu əvvəl car thumməddar. Əvvəl qonşusu seçin, havası nətərdi bilmirəm. Amma qonşu yaxşı olsa orada ev tikin.
Gərək əlinin şiyəsi dili ilə yox, əməli ilə qonşusuna sübut eləsin ki, bax əlinin şiyəsi budur. Və silmun limən xalətu, mənim şiyələrim öz ətrafında olanlara, onlarla qarışanlarla sülhlə dolanır. Başqalarına baş ağrı vermir. Ümumiyyətlə hər işdə başqalarına nümunədir. Allahım, dünya və axirət bizi əli və övladı əlidən ayrı salma. Allah, biz özümüzdə fərri başa düşmürük. Nə də başqalarını da yaxşı başa sala bilmirik. Qədir xumu, həqiqi bizə başa salan Mövlamızın zuhurun bizə təcil elə inşallah. Bizi o zuhura əməli şəkildə az olanlardan qərar ver.